1918-ci il mayın 28-də Məmmədəmin Rəsulzadənin başçılığı ilə Azərbaycan Xalq Cümhuriyyəti Müsəlman Şərqində ilk demokratik dövlət yaradıldı. Bu respublika Azərbaycanlıların tarixi yaddaşında Azərbaycan dövlətçiliyinin ilk təcrübəsi kimi iz qoymuşdur. Məmmədəmin Rəsulzadə tərəfindən əsası qoyulan Azərbaycan Xalq Cümhuriyyəti, Türk və İslam dünyasında ilk parlament, respublika və demokratik, hüquqi, dünyəvi dövlət nümunəsi idi. 1918-ci il 9 noyabr tarixində Məmmədəmin Rəsulzadənin təklifi əsasında Azərbaycan Demokratik Respublikasının 3 rəngli bayrağı qəbul edilmişdir. O zamana qədər Azərbaycan Demokratik Respublikasının bayrağı qırmızı rəngdə idi. Azərbaycan Demokratik Respublikası çətin və mürəkkəb ictimai siyasi şərdə cəmi 23 ay fəaliyyət göstərə bildi. Sən mənə anasan, anamdan əziz, sənə məhəbbətim dənizdir, dəniz. Ömrümün bir anı keçməsin sənsiz. Ey mənim varlığım, qəlbim, vicdanım, mən sənə qurbana Azərbaycanım. 28 May Respublika gününüz mübarək olsun. Sevinsin her bir ana.